İsmail rayon sakini 3-cü qrup Əlil Vahid Piriyev icra hakimiyyətinin hüquq şöbəsinin müdüründən şikayət edir. Rüşvətin üzbatından bir günə sağda gözlərim kör olub qalmışam minnəti. Vahid Piriyev deyir ki, ondan rüşvət uman məmur sonradan şikəst olmasına bahiskar olub. Evladım olmurdu da, 7 ilə ailə qurmuşdum, evladım olmurdu. Nəsə bir qovumda bir dedilər ki, gəl uşaq verək, saxlayın da. Mən də nəsə qovum razılaşdıq, məsləhətləşdik, uşağı götürməyə razı oldum. O uşağı götürdü, adıma keçirməkdən ötürür, sənətləri düzəltmək istədi. Getdim bütün orqanlardan sənətlərimi aldım. Hamısı verdi də, dedilər kasıb oğlansan, ama biz sənə kömək eləyəcəyik. Sənətləri aldım, getdim, dedilər ki, başım çıxmadı, dedilər qayyumluq kağızı lazım. Getdim icra hakimiyyətindən. İcra hakimiyyətindən də soruşdum ki, bu kağızı kim verir? Dedilər, Hüseyin Ünvali tapdıq, oğlu verir. Mən də onu göz çağırdım, gəldi, dedim ki, mən evladlıq uşağı götürmək istəyirəm. Özüm də 7 işdən bilirəm, 3-cü qrup 50. Mənə oturdurdu, dedi, otur. Söhbət elədi ki, bax, sənə uşaq verməzlər, sən 3-cü qrup 50-sən. Sən nə ağarsın da, get, heç nə verməzlər. Get 3000 manat mənə ver, mən sənə kağız düzüm qoş. Mən də dedim, imkanım yoxdur, heç 7 işdən bilirəm. Vahid Piriyev qeyd edir ki, Valeh Hüseynov pulunun olmadığını bildikdə ona həyətində işləməyi təklif edib. Dedir ki, yox, sən 3000 ver, ya da ki, gəl həyətimdə fəhləli elə, ya nəsə iş. Mən də nə bacarı, madi fəhləli idi də. O da heç ağır işə anam qoymur ki, ağır işə gedmə, gözüm, bir gözüm var. Nəsə, onun həyətində getdim elə, nəsə bir az balaca işləyəndə gözümə mismar girdi. Girdim mənə, yoldaşı dedi ki, polisə zada demə. Valim müəllim, sən aparacaq, hara lazımdır. Mənə oturdurdu, taksiyə getdi bu annesi Mermah xanımın yanına. Mermah xanımın yanında da mənə gəldi çıxdı Valim müəllim, dedi ki, heç kimə demək, polisə izahat vermə. Gətirdi, mən dedi, bax, yenə deyirəm, polisə izahat vermə, mən səni aparacam, harada lazımdır, əməliyyat elətdirəcəm. Mən də inandım da, dedim, yaxşı. Nəsə getdi Zərif Əliyev adına institutda əməliyyat olundum, görmədim. Vahid Piriyev deyir, İrandan axırıncı dəfə qayıdandan sonra Valeh Hüseynova zəng edib vəziyyəti danışıb. Həkimlərin ona Almaniyaya getməyə məsləhət bildiyini deyib. Təzədən gəldim Azərbaycana. Zəng gəldim Valeh müəllimə ki, Valeh müəllim, belə-belə də mən elmi də satmışam. Əlimdə heç nə yox. Mənə kömək elə, gözüm görür. Gəldim bura, dedi ki, gəl, dedi, Heydər Əliyev fonduna məktub yazmışam, cavab gözləyirəm. 3-4 dəfə bizə məni aldatdı ki, gəl. Prezidentə də məktub yazmışam, ya Mehriban xanımın fonduna da məktub yazmışam, heç bir cavab yoxdur. Yalandan kodlar verdi ki, bu kodlara gir. Anam da xarabda kodlara girirdi, görür ki, yanlışda buna nə məktub gedir, nə məktub gəlir, heç bir şey gəlir. Nəsə, təzədən bir də zəng elədim Valeh müəllimə, zəngimə cavab vermədi. Getdim onun qəbuluna. Onun qəbuluna gedəndə dedi ki, dedi belə-belə də. Pul lazımdır, əməliyyat elətdirmək lazımdır, xaricdə. Dedi ki, vermirəm. Get kimə şikayət edirsən, elə. Mən heç kimdən qorxmuram. İsmayıllı rayon icra hakimiyyətinin hüquq şöbəsinin müdiri Valeh Hüseynov, Vahid Piriyevin dediklərinin həqiqətə uyğun olmadığını deyib. Əvvəla məsələ çox şişirdilib. Olanı düz deyəndə nə olar ki? Mən ondan pul istəməmişəm. Ona hüquqlarını izah etmişəm ki, övladlığa uşaq götürmək üçün birinci məhkəməyə müraciət etmək lazımdır. Sonrakı mərhələ bizlikdir. Həmin vaxtlarda mənim yaşadığım ünvanda santexnik işi vardı, usta lazım idi. Təsadüfən Vahid dedi ki, bacarıram. Dedim, elə gedib usta axtarınca gəl işlə. İşlədiyi vaxtlarda vaxtı vaxtında halal xoş olsun, günorta yeməyi, axşam yeməyi, gündəlik əziyyət haqqı ödənilib. İndi bu adam ustadır, bilmir ki, belə ola bilər. Özünün sırf sələnkarlığı zubatından başına bu iş gəlib, bizi də xəcalətli qoyub. Vahidə 3000 manat pul vermişəm, Bakıda Zərifə Əliyev adına üstü əməliyyat elətdirmişəm. Bir sözlə çox xət çəkmişəm. Başına qalxmıram, halal xoş olsun. İndi də gecə gündüz Allaha yalvarıram ki, gözü açılsın. Nəzir demişəm, məmur olanda nə var ki, bizim də övladlarımız var, qəlbimiz var, vicdanımız var. Baxın, mən işdə olmuşam, bu adam o qədər səhlənkarlıq eləyib ki, mismar çıxıb gözünə girib. Əgər mənim işimdə bir cinayət tərkibi varsa, cəzanı çəkməyə hazıram. Prokurorluğun qərarı, özünün izahatı, hamısı qanunlu olub. Adamın Allahı olar, başqasına şər atmaz. İndi mən nə edim? Yəni, köçüm gedim bu ölkədən. Vahid Piriyevin şikayətinə İsmayıllı rayon prokurorluğunda da baxılıb. Ancaq cinayət işinin açılması lazım bilinməyib.